Dəyərli şagirdlər, baxırıq ikinci hissəsinə, sualların 9-cu sinifə aid. Verilən parametrin deyir qiymətində A parametrin qiymətinə sistem tənliyin həlli yoxdur deyir. Ümumiyyətlə, A1x plus B1y bərabərdir C1, A2x plus B2y bərabərdir C2. Bu şəkildə verilən ifadə sistem tənliyi adlanır. Burada əsas 3 qaydamız nə idi? Birincisi, yeganə həlli var. Yeganə həlli. Bu zaman A1-in A2-yə nisbəti fərqlidir B1-in B2-yə nisbəti. İkincisi, deməli, həlli yoxdur. Həlli yoxdur. Hansıdır ki, bu bizə lazımdır indi bu dəqiqə. Həlli yoxdur da A1-in A2-yə, B1-in B2-yə fərqlidir C1-in C2-yə. Və sonuncu, sonsuz sayda həlli var. Sonsuz sayda həlli var. Bu zaman A1-in A2-yə, B1-in B2-yə bərabərdir C1-in C2-yə. Sonsuz sayda həlli olanda bundan istifadə edəcəyik. Həlli yoxdur da bu şəkildə, yeganə həllində bu ifadədən. İndi bizdən soruşur, həlli yoxdur. Yəni, baxın, bu qaydadan istifadə etməliyik. Deməli, diqqət etsəniz, A1-in yerində duran ifadə B1, bu da C1. A2, B2, C2. Yəni, 2 minus A-nın 3-ə bərabərdir. Mənfi 4-ün A plus 2-yə bərabərdir 8-in 4-ə və həlli yoxdur da fərqlidir işarə olmalıdır burada. Baxın, buradan çarpaz vursaq, 2 minus A vurulsun A plus 2 bərabərdir 3 vurulsun mənfi 4. Çarpaz vurduq. Buradan 2A plus 4 minus A kvadrat minus 2A bərabərdir mənfi 12. Bu ifadələr gedir. Mənfi A kvadrat bərabərdir mənfi 16. A kvadrat 16-dır. Buradan A müsbət mənfi 4. İndi gətirib yerinə yazmalıyıq. Müsbət 4-ü də yoxlamalıyıq, mənfi 4-ü də. Mənfi 4-ü yoxlayıram. Görək bizə bu şərt ödənəcəkmi? 2 çıxılsın mənfi 4 bölünsün 3 bərabərdir. Mənfi 4 bölünsün mənfi 4 plus 2 fərqlidir. 8-i 4-ə bölün, bura 2. Sürət bizə nə verir burada? 6 bölü 2 bərabərdir. Bu bizə nə verir? Mənfi 4 bölü mənfi 2. 2 fərqlidir 2. Bu şərt doğru deyil axı. Bunlar hamısı bir-birinə bərabər olsaydı, bu sonsuz sayda həllə aiddir. Bizə mənfi 4 lazım deyil. Artıq cavab 4 olacaq. Müsbət 4-ü yoxlasam, 2 minus 4 bölünsün 3 bərabərdir. Mənfi 4 bölünsün 4 plus 2 fərqlidir 2. Bu bizə verir deməli. Mənfi 2 bölü 3 bərabərdir. Bu bizə nə verəcək? Mənfi 4 bölü 6, yəni mənfi 3 bölü 2. Deməli, mənfi yenə 2 bölü 3 fərqlidir 2. Həqiqətən bu iki ifadə bir-birinə bərabərdir, fərqlidir 2-dən. Deməli, burada düzgün cavab 4. Sonra 24-ə baxırıq. Müsbət ədədlər üçün bu şərt verilib. Bizdən baxın bunu soruşur. A plus C, B minus A. Bu cür ifadələrdə shorts videosunda da paylaşmışam. Uşaqlar, bunu bərabər edirik əkobuna. Yəni 12K-ya bərabər edək. Bu zaman 3A da 12K-dır. 2B də 12K-dır. 4C də 12K-dır. Burada A nəyə bərabər olacaq? 4K-ya. B nəyə bərabər olacaq? 6K-ya. C nəyə bərabər olacaq? 3K-ya.
Vəssalam. Yerini yazıb tətbiq etsək, A-nın yerinə nə yazmalıyam? 4K plus. C-nin yerinə nə yazmalıyam? 3K. B-nin yerinə nə yazmalıyam? 6K. Çıxılsın A-nın yerinə 4K. Vəssalam. 7K. 2K. K'lar gedər, qalar 7/2 və yaxud 3,5. 24-də cavab 3,5 və yaxud 7, deməli 2-də 2/7. Deməli 7/2. 24. İkisində verilə bilər. 13-də. Burada diqqət etsəniz, baxın bunu tam bucaq olsa, bura nə qədər qalır? 360 çıx 285. 5 deməli 75 qalır, düzdürmü? 75. Hə, bu qayda necə idi? Biz ifadələrdə öyrənmişik ki, buradakı ifadə bu iki ifadənin cəmidir. Yəni x burada nə olmalıdır? A plus B olmalıdır, düzdürmü? Yəni 75-dir, burada 40-dır. 40-ın üzərinə neçə gəlməliyəm ki, 75 alım? Təbii ki, deməli 35 D bəndi. Sonra baxırıq 6-cı suala. 6-da deyir ki, bərabər yan trapeziyanın yan tərəfi 6-dır. Bərabər yanlı trapeziya yan tərəf 6. Böyük oturacaqla 30 dərəcəli bucaq əmələ gətirir. 30. Bu trapeziyanın orta xətti 15-dir. Sahəni tap. Buradan bir xətt çəksək, 30-un qarşısında duran katet hipotenuzun yarısı. Onda bu məsafə olacaq 3. Düzdürmü? 3. Bəs sahə düsturu bizə nə verir? A plus 2, deməli A plus B bölü 2 vur H. Düzdürmü? Bizdə hündürlük var. Bəs yaxşı, orta xəttin düsturu. Bilirdik ki, bura A idi, B idi, orta xəttdə C idi axı. Orta xətt nəyə bərabər idi? A plus B-nin yarısı. Düzdürmü? Bizdə orta xətt var da 15 bərabərdir. A plus B bölü 2. Buradan A plus B nəyə bərabərdir? 30-a. Düzdür? Və sonunda sahənin yerinə yazıb tətbiq edə bilərikmi? Sahə nəyə bərabərdir? A plus B-nin yerinə yazıram. 30 bölü 2 vur H. H da bizdə 3-dür axı. Düzdür? Yəni 15-i vururam 3-ə, eləyir 45. Cavab 45. Deməli A bəndi. Belə. Sonra baxırıq 18-ə. Deməli 18-də verilib. -2-nin kubu minus 2-nin kvadratı plus -2-nin üstündə 4 minus -2 üstü 5. Nəyə diqqət edin hər zaman? Baxın, bir var -2-nin üstündə, tutalım ki 3. Bir də var -2-nin üstündə 3. Bu bizə nə verəcək? -9, deməli -8. Bu bizə nə verir? -2 vur, -2 vurmur. Bu da bizə -8 verir. Bir də bunun kvadratına baxaq. Misal üçün, bir var -2-nin kvadratı. Bir də var -2-nin mötərizə kvadratı. Baxın, bu bizə -4 verəcək. Bu mənfinin ona aidiyyatı yoxdur. Amma bu nə deməkdir? -2 vur, -2 demək deyil. Mənfi müsbət. Yəni cüt dərəcədən bizə müsbət verir. Tək dərəcədən mənfi. İndi tətbiq eləsək, baxın, bu bizə nə verəcək? -8 minus 4 plus. Bu bizə nə verəcək? Müsbət 16 minus. Bu zaten bizə nə verir? -32 verir. Qarşıda da mənfi var, düzdür? Plus 32, düzdürmü? Bərabərdir. Bu bizə verdi -12. -12 plus 16 plus 32. Bizə verəcək müsbət 4. 4-ün üstünə 32 gələndə 36. Burada olacaq cavab 36.